gün Röya Ayxanla balaca bir vlog hazırlayacağıq. Bura evin qaraj hissəsidir. Və bu evin qarajından biz niyə giririk? Bu ev o qədər möhtəşəm hazırlanıb ki, bu qapı gördüyünüz qapı Röya xanımın salonudur. Və o salondan hazırlıqlı şəkildə buradan rahat çıxsın deyən maşınlarına doğru bura gedir, bura gedir. Okay? Okay. Və biz gəldik! Ay. Ay Allah, su içeyim. Etiraf edin, qorxdunuz hə? Uşaqlar, sizə bir şey deyim ki, məncə desələr ki, Röya xanım ikinci səfər həyata gəlsəydi hansı peşəni seçərdi? Mən deyərdim make-up ustası. Bəli, saç makyaj ustası olar. Çünki o qədər möhtəşəm eləyir. Sual versəz ki, bu nədir və yaxud da desək ki, buradan belə deyəcək, nə danışırsan sən? Rəngləri mən bilirəm. Rənglərdə əlayam da. Bəzi ustalar var, çox gözəldirlər, amma doğrudan biraz elə bir daltonitlər var. Master class keçər bu arada. Bugün bizi nə gözləyir? Bugün bizi enerji dolu bir gecə gözləyir. Sarı rəngi də dəyişir. Dəyişdik. Hə, sarıya gəldik. Amma mən deyərdim ki, Uzatdım artıq. Qaynaqdan canım qurtardı. Çünki mən buradan belə kəsmişdim. Axı bunu uzadana qədər öz saçım idi. Amma buraları qaynaq idi. Öz saçlarım da uzandı. Keyf eləyirəm mən. elələri hazırdım. Üzüm. Çünki heç nə yemirəm. Niyə? Yəni də gündə bir dəfə yeyənəm. İndi də yesəm qarşıqdayam, mahnı oxuya bilməyəcəm. Açdırmaq üçün qoyublar. Üzümü də niyə ki, şəkərim falan düşməsin. Bir dəfə yeyir gündəlik. Nədir? Deyir ki, gündə bir dəfə yeyirsən, 24 saat yeyirsən. Axşam 8-dən otururam, 12-yə qədər yeyirəm. Amma bir yeməyi 5 saata yeyirəm mən. Yəni belə adam tez-tez yeyənlərdən deyirəm də. Bir yeməyi 4-5 saata yeyirəm. Qızlar var, xüsusi hər gün sizin videolarınıza baxır ki, görün bu gün hansı üzüyü taxdı, bu gün hansı sumkanı geyindi, bu gün hansı ayaqqabını geyindi. Bu maraqdan istəyərdim danışardım. Sadə adi həyatım belə yoxdur deyən. Həyatımda çox sevirəm çantaları və mən o çantaları götürə bilmirəm. Çünki mən ancaq nə bilim dükana gedərəmsə ki, ildə 3-4 dəfə dükana gedirəm, yığıram bütün malları, çıxıram. Yəni zaten 4 fəsildir, 4 fəsillik. Yeməyə də getsəm, yenə də sport, yenə də altı düz ayaqqabılar, aldığım qəşəng kabloqları geyinə bilmirəm çünki səhnədə olduğum üçün. Ən çox səhnə paltarını xərcləyirəm. Ən çox səhnə üçün yaşayıram. Belə həyatda çox alıram. Axırda da hamısını verirəm xalam qızlarına, dostlarıma, bir. Elə bir dostum yoxdur ki, toyada gedəndə özünə paltar alsın. Mümküniyyətsizdir. Zəng vururlar, "Bacı də olma." Deyirəm ki, yəni evdə yoxam, gedin seçin özünüz nə istəyirsiniz. Onsuz da %80%-dən mənim paltarım olmur.